neyləsin? Sən bələdiyyədən torpaq versin. Bələdiyyə verməsinə milləti yaşatmaq lazım. Millət normal yaşayır. Mən yaşayamıyorum. Mən yaşayamıyorum. Səhsən Salih İmişli Beyləqan seçki dairəsi üzrə deputatlığa namizəd Çingiz Qənizadə seçiciləri ilə görüş zamanı xoş olmayan halla üzləşib. Belə ki, Qənizadə çıxış edən zaman bir seçici maddi durumunun aşağı olduğunu bildirərək ona etiraz bildirib. Nəticədə seçicilər və deputatlığa namizəd arasında fikir ayrılığı yaşanıb. Qeyd edək ki, Çingiz Qənizadə son 10 ildə İmişli Beyləqan bölgəsini Milli Məclisdə deputat kimi təmsil edib. Qənizadə bu illər ərzində daha çox iqtidar yönlü deputat kimi tanınıb. Buraya gedən bu qədər tikintilər, yol çəkilir ayrıca. O, bu. 20-30 ilə qalmış şeylər. Mən nə edinəm o? Buzul keçdi ki, ona qan qusur. Aynı şeydir. Buzul keçdi, içində qan qusur. Şeydən səhavəti nəsərdir, o tamamilə başqa şeydir. Bu dəqiqə, mən 4 il müharibədə vuruşmuşam, 2 ildə Sovet ordusunda vuruşmuşam, 2 dəqə xidmət eləmişəm, xidmət eləmişəm. 2 dəqə yaralanmışam. Mən dövlətdən indiyə kimi 1 manat maaş almamışam. Verdiyi o 80 manat, əvvəl 55 idi, indi 80 manat kompensasiyadır. O da mənim heç dərmanıma inəmə çatmır. Ver, kim, harada işləyir? Təsarifatın yoxdur. 48 sot torpağım var. Mən onunla 48 sot torpaqla ailəmi necə da yaşadım, onunla yarısı qamışdır. İndi biz ayrı torpaq işğal eləməliyik. O, kəndizdə olan budur, 48 sotdan da bölünür. Onunla ailə saxlamaq olarmı? İndi neynəsin, sən bələdiyyədən torpaq versin. Bələdiyyə verməsinə milləti yaşatmaq lazım. Millət normal yaşayır. Mən yaşayamıyorum. Mən yaşayamıyorum. Normal.